Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi Yaddaş Sənədli Filmlər Studiyasında Aprel döyüşlərinin şəhidi, milli qəhrəman Samid İmanov haqqında qeyri-oyun filmi çəkilib. Filmin çəkilişləri Bakı və milli qəhrəmanın doğulub boya-başa çatdığı Neftçala şəhərində aparılıb. Filmin ssenari müəllifi və rejissoru Kamran Qasımovun sözlərinə görə, film görkəmli kino xadimi Jean-Luc Godard dokumentari janrında lent alınıb. Bilirsiniz, həmişə biz qərb filmlərinə baxanda orada əsgər, vətənə bağlılıq və dövlət başçısı anlayışlarının doğrudan da ali olduğunu görürük. Və mən burada da o aliliyi göstərməyə çalışmışam, çünki orada ali baş komandan var, orada vətən var və orada vətəni qoruyan əsgər var. Və bu üç məfhumun arasında mən doğrudan da bir bağlantı yaratmağa çalışmışam. Biz çalışmışıq ki, burada bir tandem yaradaq. Ona görə ki, bilirsiniz, yaradıcı qrupda məsələn, belə bir anlayış var da, müəllif kinosu. Tutaq ki, mən çalışmışam burada rejissor olaraq əsas figur kimi çıxış eləyim. İstər filmin ssenarisində, istər onun quruluşunda, istər belə deyək, kompozisiya quruluşunda, istər musiqi xəttində. Yəni, bütün hallarda mən çalışmışam ki, öz fikirlərimi məhz ifadə edə bilim. Düşünürəm ki, hansı da mesajları biz Azərbaycan cəmiyyətinə çatdıra bilirik. Qeyd edək ki, film Biləcəri qəsəbəsi 284 nömrəli məktəbdə nümayiş olunub.